Gəlir keçir səndən uzaq bil heçə. Kəs görəsən yaşayıram mən necə. Səndən ayrı buralarda hər gecə. Yoxluğunun ümmanında batıram. Sorma mənə, sorma mənə. Sənsiz necə yatıram? Həsrətdən ürək acı, dil acı. Rəsimlərdə yoxluğunun ilacı. Mən yazdığım təkcə budur əlacı. Sən ancaq rüyalarda çatıram. Sorma mənə, sənsiz necə yatıram? Yenə adın asılıbdı dilimdən. Çırpışıram həsrət adlı zülümdən. Çox uzaqsan, heç nə gəlmir əlimdən. Xəyal qurub, baş gözümü qatıram. Sorma mənə, sənsiz necə yatıram? Gecədən karanlıq səbəbi. Axı yoxsan, sən necə səsdəyim? Şəkillərim pənah yerim, dəstəyim. Qursağımdan keçmir arzu istəyim. Rüyalarda cüzbalar öldürəm. Sorma mənə, sorma mənə, sənsiz necə yatıram? Sorma mənə, sənsiz necə yatıram?